Uzun müddətdir Ukrayna məsələsi üzərindəki gərginlik səngimək bilmir. Amerika Birləşmiş Ştatları və Rusiya arasında Ukrayna böhranında toqquşan maraqlar məsələnin həllini asanlaşdırmağa əvəzinə daha da yubadır. Ötən gün Amerikanın dövlət katibi Antony Blinken və Rusiyanın Xarici İşlər Naziri rəhbəri Sergey Lavrov arasında görüşlərin növbəti raundu başa çatıb. Tərəflər belə qərara gəlib ki, gələn həftə Rusiyanın təkliflərinə Amerika rəsmiləri yazılı cavab verəcək. Lakin ekspertlər bu görüşlərin müsbət sonluqla yekunlaşacağını düşünmür. Görüşdən əvvəl Vaşinqtonun, eləcə də Brüsselin Rusiya qarşı nəzərdə tutulan sanksiya paketi onsuz da çətin olan Rusiya iqtisadiyyatını azınacaqlı vəziyyətə sala bilər. Rusiya liderinin iddiası bəşəriyyət üçün böyük təhlükə yaradır. Onu deyə bilərəm ki, Rusiyanın cavab şərti qəbul olunmayacaq, amma müharibə də olmayacaq nə Ukraynada, nə də başqa ərazilərdə. Gürcüstandakı kimi genişləndirmə, yəni ki, Abxaziya Ossetiyadan sonra heç bir genişlənmə olmadığı kimi Donetsk, Donbasda da belə bir şey gözlənilmir ki, Rusiya tərəfdən hər hansı bir 100 metr də olsa qabağa getmək gözlənilmir. Rusiya Ukraynada yeni ərazi zəbt etməyəcək. Blinken Lavrovla görüşdən öncə Ukraynanın lideri Vladimir Zelenski ilə görüşüb. Zelenski Ukraynasız Ukrayna ilə bağlı qərarın olmayacağına əminlik ifadə edib. Lakin maraqlı məqamlardan biri də budur ki, Birləşmiş Ştatlar Dövlət Katibi Lavrovla görüş öncəsi mətbuata verdiyi açıqlamada bildirib ki, görüşdən heç bir gözləntimiz yoxdur. Lakin görüşdən sonra hər hansı ciddi qərar qəbul olunmamasına baxmayaraq, Blinken əvvəlki fikirlərinin əksini söyləyib. Analitiklər də düşünür ki, Amerika Gürcüstandakı ssenarini təkrarlaya bilər, lakin hələ ki tərəflər təmkinli davranır. Bu görüşdə müsbət nəticələrin əldə olunacağının ilk düzərtilərini görmək ümidində idik. Amma ictimaiyyət üçün açıqlamalarda çox cüzi bir anlaşmadan söhbət gedir. Rusiya Qərblə və NATO ilə müharibə etmək fikrində deyil və mən bunu əvvəllər də qeyd etmişəm. Güclərin nümayişi hazırda göstərilir və görünən ancaq bəyanatlar və hədə-qorxulardır. Ekspertlər düşünür ki, Ukraynanın başının üzərinə alan şimal küləyinin təsiri bütün dünyanı təhdid edir. Problemin uzanması isə müsbət heç nə vəd etmir. Hələ ki, problem diplomatik masa arxasındakı müzakirələrlə həll edilməyə çalışılsa da, təzyiqin arta biləcəyi istisna deyil.